Salam dostlar. TikTok'da videolarınıza baxış gəlmirsə, baxış sayınızı yüksəltmək istəyirsinizsə, panel olmadan tamamilə gerçək izlənmələri videonuza sadəcə 5 dəqiqədə necə göndərə bilərsiniz? Bu haqda məlumat verəcəm. Tamamilə güvənli bir şəkildə, şifrəsiz bir şəkildə. Sadəcə videonu sona qədər izləməyinizi xahiş edirəm. Dostlar, bunlar dediyim kimi panel izlənmə olmadığı üçün videolarınızın da keşf edə düşməsinə %90 yəni təsir eləyir. Məlumatınız olsun. Mən bir çox videomu bu şəkildə keşf edə çıxartmışam. Bəs necə keşf edə düşür? Videonuzu paylaşdığınız an ilk 1 saat içərisində mütləq bir şəkildə videonuza bu izləmələrdən göndərməyinizi tövsiyə edirəm. Yoxlayın, nəticəsini görəcəksiniz, yəni özünüz görəcəksiniz. İndi isə addım-addım sözü çox uzatmadan necə edə bilərsiniz bunu göstərəcəm. Amma sizdən ilk öncə bir xahişim var. Bu YouTube kanalımıza abunə olursunuz, videonu bəyənirsiniz və yoruma TikTok adınızı ya da bir video linkinizi daxil edirsiniz. Sizə TikTok 500 min izlənmə hədiyyə edəcəm, bilginiz olsun. Bu şəkildə test eləyə bilərsiniz. Sadəcə yoruma yazmağınız yetərlidir. Video linkinizi ya da istifadə hesabınızı bu videonu da bəyənin, kanala abunə olun. İndi isə gəlin addım-addım necə etmək lazımdır sizə göstərim. Dostlar, ilk öncə TikTok hesabımıza gəlirik. TikTok hesabımıza gəldikdən sonra yuxarıda 3 xətt var, görürsüz. Bura daxil olursunuz ayarlar bölümünə. Buradan məxfilik bölümünə daxil olursunuz. Hesabınız yəni gizlədirsə bu şəkildə açın. Hər kəsə açıq olsun. Yəni boz butonu görürsüz burada. Boz rəngdədir. Sizdə də bu şəkildə olmalıdır. Bu şəkildə etdikdən sonra geriyə qayıdırıq. Hər hansı bir TikTok videomuza gəlirik. TikTok videomuza gəlib TikTok video linkimizin baxın bu şəkildə videonun linkini kopyalayırıq. Kopyaladıqdan sonra Google'a gəlirik dostlar. Google'a gəlib takipçi.com yazırıq. Dostlar, yaşıl loqolu saytdır. Başqa saytlara aldanmayın, çünki bir çoxu panel göndərir, sonradan silinir. Yaşıl loqolu bu sayta daxil oldunuz, ən aşağı hissəyə düşürsüz. Bütün hilələr bölümü var. TikTok paketləri, buradan da TikTok izlənmə, yəni baxış hiləsinə daxil oldunuz. Buradan video linkinizi bu şəkildə yapışdırırsınız dostlar. Miqdarı seçirsiniz, istədiyiniz qədər seçib göndərə bilərsiniz, bilginiz olsun. Amma gün ərzində böyük ehtimal maksimum 50 min göndərə bilərsiniz, bilginiz olsun. Yəni mən ondan hələ o tərəfə yuxarı göndərə bilməmişəm. 24 saatdan sonra gəlib yenidən izlənmə göndərə bilərsiniz. Yəni 24 saat vaxt keçməlidir. Sonra Azərbaycan serverini seçirsiniz. Seçdikdən sonra göndər düyməsinə basaraq Azərbaycanlı izlənmələri siz də videolarınıza şifrəsiz bir şəkildə göndərə bilərsiniz.